Salam, Səs siyasi analitika verilişinə baxırsınız. Azərbaycan və Ermənistan bir-birinə güllə atmadan addım-addım sülh prosesinə yaxınlaşmaqdadır. Dünən yayılan xəbərdə iki ölkə arasında münasibətlərin tarixi sülh prosesinin başlanğıcı kimi qiymətləndirilə bilər. Artıq Azərbaycan sərhədçiləri Qazaxın azad edilmiş 4 kəndini nəzarətə götürüblər. Azərbaycan Prezidenti Ali Baş Komandan İlham Əliyevin tapşırığına əsasən Qazax rayonunun Bağanız Ayrım, Aşağı Əskibara, Xeyrimli və Qızılhacılı kəndinin işğaldan azad olunması təmin etmək məqsədi ilə bu il aprelin 19-da Azərbaycan və Ermənistan arasında dövlət sərhəddinin delimitasiyası üzrə dövlət komissiyası və Ermənistan və Azərbaycan arasında dövlət sərhəddinin delimitasiyası məsələləri və sərhəd təhlükəsizliyi üzrə komissiyanın 8-ci görüşünün protokolu imzalanıb. Protokolun həyata keçirilməsi məqsədi ilə sərhəd xəttinin koordinatları üzrə yerdəki geodeziya ölçümlərinə əsaslanaraq dəqiqləşdirmə aparılmış və müvafiq sərhəd xəttinin keçməsinin protokol təsviri özündə əks etdirən birgə çöl işləri nəticələri haqqında texniki protokol tərtib edilmişdir. Azərbaycan və Ermənistan arasında sərhəd mayın 15-in komissiyanın növbəti 9-cu görüşü keçirilib. Söz gedən texniki protokol razılaşdırılıb və bu barədə komissiyaların müvafiq protokolu imzalanıb. Delimitasiya işləri nəticəsində 12,7 km uzunluğunda sərhəd xətti müəyyən edilib və Azərbaycan bununla Azərbaycan Respublikasının Qazax rayonunun 4 kəndinin ərazilərinin Azərbaycana qaytarılmasını təmin edib. Azərbaycanın Qazax rayonunun 4 kəndinin ərazilərinin mayın 24-də dövlət sərhədli tərəfindən nəzarətə götürülməsi də bunun nəticəsidir. Azərbaycan delimitasiya prosesi çərçivəsində bir qarış torpağını da Ermənistana verməyib. Azərbaycana regionda yaratdığı yeni reallıqlar fonunda diktə edən tərəf kimi öz sözünü bir daha deməyi bacarıb. Delimitasiya prosesi çərçivəsində Azərbaycanın bir qarış torpağının belə Ermənistana verilməməsi 44 günlük müharibə və antiterror əməliyyatı zamanı qələbəmizin davamıdır. Bütün bunların eləcə də Azərbaycanın son illər qazandığı nailiyyətlərin miqyasının dünyada analoqu yoxdur. Postsovet məkanından indiyə qədər torpağını itirmiş heç bir dövlət onu geri qaytarmağa müvəffəq olmayıb. Bu deməkdir ki, Azərbaycan Prezidenti Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə dünya tarixində görünməmiş səhifələr açılır. Dövlət başçısı Azərbaycanı nəinki güclü dövlətə çevirir, ərazi bütövlüyümüzü, suverenliyimizi bərpa edir, torpaqlarımızı kənd-kənd, şəhər-şəhər geri qaytarır. Bu fonda xüsusi bir məqama da toxunmaq istəyirəm. Suverenliyimizin bərpası ilə paralel digər vacib müstəsna hərəkətlər də həyata keçirilir. Rusiya sülh məramları Azərbaycandan çıxarılır. Ölkəmizin ərazisində heç bir xarici qüvvə qalmır. Ən vacib məqamlardan biri də İlham Əliyevin iradəsi sayəsində Azərbaycanın taleyi ilə bağlı qurulan bütün kənar mənfi ssenarilər alt-üst olub. Cənubi Qafqazda yeni geosiyasi reallıqlar yaradan İlham Əliyevin praqmatik xarici siyasəti, uzaqgörən və məqsədyönlü strateji kursu postmüharibə mərhələsində Azərbaycan dövlətinin bütün hədəflərinin gerçəkləşməsini mümkün edir. Proseslərin gedişi və qazanılan nailiyyətlər bir daha sübut edir ki, İlham Əliyevi dövlət başçısı seçməklə xalqımız tarixi bir addım atıb. O, dövlətimizin və xalqımızın həyatında taliyyə yüklü məsələləri vaxtında və dəqiq, möhtəşəm qələbələrlə həll etməklə bütün ümidləri layiqincə doğrultdu, arzularımızı reallaşdırdı. Hadisənin gelişi göstərir ki, Azərbaycan Prezidenti bütün prosesi zərcər dəqiqliyi, məntiqə ardıcıllıq, yüksək siyasi iradə və qətiyyətli addımları ilə davam etdirir. Prezident özü də bəyan etmişdi ki, anklav olmayan 4 kənd Azərbaycana qeyd-şərtsiz qaytarılmalıdır. Bugün təkcə bizim tələbimizlə heç bir başqa, necə deyərlər, vasitəyə əl atmadan Qazağın 4 kəndi bizə qaytarılır. Bir tələbimlə qaytarılır. Bax, belə də olmalıdır. Bundan sonra belə də olacaq. Burada söz sahibi bizik. Qafqazda aparıcı dövlət bizik. İqtisadi, siyasi, hərbi, hər cəhətdən aparıcı dövlət bizik, bizimlə hər kəs hesablaşmalıdır. Həm Ermənistan, həm onun arxasında duran, onlara
yalançı vədlər verən xarici dairələr bizimlə hesablaşmasalar, peşman olacaqlar. Və bugün Qazağın 1990 və 92-ci illərdə işğal edilmiş torpaqları bir güllə atılmadan bizə qaytarılır. Delimitasiya, demarkasiya bizim şərtlərimiz əsasında həyata keçirilir və bu bizim növbəti zəfərimizdir. Bu razılaşma ilə bir daha təsdiq olundu ki, bəzi qərb dövlətləri və neo-imperialist dairələr regionda davam edən proseslərdə nə qədər uzaq dayansalar, Cənubi Qafqazda sülh və əminamanlıq bir o qədər tez təmin ediləcək. Qeyd edək ki, bu kəndlər 90-cı illərin əvvəllərində ermənilərin işğal etdiyi yaşayış məntəqələri olub. Ermənilər həmin ərazilərdə ciddi vandallıqlar törədiblər. Bu mənada sərhədlərin müəyyənləşməsi prosesinin məhz həmin yerlərdən başlanması xüsusi əhəmiyyətə malikdir. Beləliklə, Qazaxın kəndlərinin diplomatik yolla azad olunması ilə həm də qərb güclərinin təbliğat və təxribat cəhətləri bir daha ifşa olundu. Azərbaycan onların Qazaxın kəndləri ilə bağlı məsələyə qarışmasına imkan vermədi. Bakı və İrəvan qarşılıqlı anlaşma şəraitində məsələni öz aralarında həll etdilər. Ermənistana gəldikdə isə, Ermənistan Qazaxın anklav olmayan 4 kəndini qaytarmaqla bir məsələni də aktuallaşdırmağı planlaşdırır. 1. Sərhədlərin delimitasiyasında 1991-ci il Almata bəyannaməsində əsaslanmaq. İrəvan bununla bir neçə hədəfə çatmağı hesablayır. Delimitasiya prosesində Sovet dövründəki xəritələr gündəmdən çıxarmaq. Delimitasiyanı SSR dağlarından mövcud olan xəritələr uyğun aparmaq. Güzgü prinsipini qəbul etdirmək və Azərbaycan qoşunlarının 44 günlük müharibədən sonra çıxdığı strateji yüksəkliklərdən geri çəkilməsinə nail olmaq. Delimitasiya komissiyasının razılaşmasına bu məsələ daxil edilib. Tərəflər razılaşıblar ki, onlar delimitasiya prosesində 1991-ci ilin Almata bəyannaməsinə əsaslanacaqlar. Tərəflər həmçinin həmin baza prinsipini əsasnamə layihəsində təsbit etmək barədə razılığa gəliblər. Beləliklə, Ermənistan delimitasiya planında bu razılaşmanı istinad nöqtəsi kimi istifadə eləmək istəyir. Rəsmi Bakı bunu bildiyi üçün razılaşmaya mühüm bir əlavə də daxil edib. Razılaşmanın delimitasiya prosesində Almata bəyannaməsinə əsaslanacaq hissəsində qeyd olunur ki, əgər gələcəkdə Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında sülhün və dövlətlər arası münasibətlərin qurulması haqqında sazişdə başqa cür qərara gəlinərsə, o zaman əsasnamənin müvafiq bəndi bu sazişlə müəyyənləşdirilmiş prinsipə uyğunlaşdırılacaq. Bu o deməkdir ki, 1. Delimitasiya prosesində Almata bəyannaməsi Qazaxın kəndlərinin qaytarılması məsələsində keçərlidir. Sərhəddin digər hissələrinin müəyyənləşməsində qüvvədən düşə bilər. 2. Güzgü prinsipi, qoşunların geri çəkilməsi məsələsi qəbul edilmir. 3. Azərbaycan keçmiş xəritələri, sovetləşmə dövründə Ermənistana bağışlanmış ərazilərimizlə bağlı məsələni aktual saxlayır. 4. Sülh sazişi, mətnində delimitasiyanın keçmiş xəritələrə əsaslanması məsələsi daxil edilə və bu razılaşmanın bəyannaməsinə əsaslanması bəndi dəyişdirilə bilər. Razılaşmaya bu qeydin daxil edilməsi Ermənistanın delimitasiya planının istinad nöqtəsini əlindən alır. Ermənistan siyasi arenasında Azərbaycanla münasibətlərə əks qütblərdə dayanan fikirlərə hakimdir. Mövcud Ermənistan hakimiyyətinin rəsmiləri Azərbaycanla münasibətlərin normallaşmasına tərəfdar olduğunu bildirir. Hətta bir az da irəli gedərək Azərbaycan qazına müştərək olmaq niyyətlərini ifadə edirlər. Azərbaycana və ümumilikdə sülhə qarşı əks qütbdə dayanan müxaliflər isə region ölkələri arasında münasibətlərin qurulmasına hər vəclə mane olmağa fürsət axtarırlar. 4 kəndlə bağlı Ermənistanın daxilində hayküy yaradan din xidmətçilərinin siyasi oyunbazlığı onların Ermənistan cəmiyyətindəki nüfuzunu yerindən bir eləyib. Ard-arda Ermənistan rəsmiləri tərəfindən din xadimlərinin maskaları yırtılıb və kilsə xadimlərinin Ermənistan cəmiyyətinin daxilində nifrət toxumları yetişdirməsinin qarşısının alınması, yaradılmış miflərin məhv edilməsinin vaxtında çatdığı ifadə olundu. İndi isə sual olunur, bəs bundan sonra necə olacaq?
Bizə bəlli idi ki, may ayında bu kəndlər bizə qaytarılmalıdır. Bunu gözləyirdik. Bu, Azərbaycanın dominant rolunun daha da təzahürüdür. Dörd kənd Azərbaycanla Ermənistan arasındakı münaqişənin tərkib hissəsi deyildi. Hər kəs yaxşı bilir ki, bu ərazilər müharibəyə qədər Sovet dönəmində Azərbaycana məxsus yaşayış məntəqələri olub. Ermənistan bu kəndləri işğal etmişdi. Faktiki olaraq, qaytarılan bu dörd kənd və anklav olan dörd kənd bizim əzəli torpaqlarımızdır. Ermənistan hakimiyyəti başa düşür ki, başqa yol yoxdur. Yəni, münaqişə vəziyyətinin uzanması Ermənistanın xeyrinə olmayacaq. Azərbaycanın güclü olması onlara heç bir şans saxlamır. Biz həm də görürük ki, sağlam mövqeyimiz, legitim işlərimiz heç bir tərəfdə narazıçılıq doğurmur. Sadəcə Fransa bu proseslərə qərəzli yanaşır və Azərbaycanla Ermənistan arasında sülh əldə olunmasını istəmir. Mən bunun üçün Fransanın atdığı addımları əbəs hesab edirəm. Bizim işimiz qayəsi ədaləti təmin etməkdir. Bu məsələ ilə bağlı tərəflərin öz yanaşması var. Ancaq yekunda həqiqət öz yerini tapmalıdır. Əgər onlar müxtəlif dövlətlərin xəritəsindən danışırlarsa, orada hər şey təsbit olunub. Azərbaycan növbəti mərhələdə anklavların taleyini həll etməlidir. Bütün bunların həllini tapmamış sülhə tələsmək olmaz. Ermənistan ərazisində qalan Sovet dövründən mənimsənilmiş əraziləri mərhələli şəkildə qaytarılması Cənubi Qafqazda, xüsusən də Azərbaycan və Ermənistan arasında formalaşmış problemlərin həllinə gətirib çıxara bilər. Biz məsələyə təkcə Azərbaycanın hərbi üstünlüyü kimi yox, həm də sülhün və sabitliyin təmin edilməsi istiqamətində atılan addım kimi baxmalıyıq. Əvvəlki dövrlərdə yüksəkliklərin nəzarətə götürülməsi, manevr imkanlarımızın yaxşılaşması kimi təqdim olunurdu. Bu razılaşmanın isə sülhə xidmət edən amillər kimi təqdim olunması lazımdır. Unutmaq lazım deyil ki, sülh üçün ciddi iradəyə və razılaşmalara, həmçinin qarşılıqlı güzəşlərə ehtiyac var. Bu olmasa, sülh heç vaxt qalıcı ola bilməz. Paşinyanın açıq mətnlə verdiyi mesajlarda kənar qüvvələrin prosesləri pozmağa yönəlmiş addımları qeyd etməsi, eyni zamanda Azərbaycan liderinin bu məsələ ilə bağlı təmkin nümayiş etdirməsi, münasibətlərin yenidən alovlanmasının qarşısının alınması üçün fundamental addımlar atması regionda uzunmüddətli sülhün bərqərar olmasına gətirib çıxaracaq. Həmin 4 yaşayış məntəqəsi Ermənistan şimal-şərq bölgəsində yerləşir. Bu kəndlər Ermənistanla Gürcüstan arasındakı nəqliyyat qovşağının üzərində yerləşsə də Ermənistan prosesi uzatmağa meyillənmədi. Ermənistan anladı ki, ona dəstək verənlərin, iddia edilənlərin heç biri faydalı iş icra edə bilməzlər. Qarşıdakı dövrdə Azərbaycan və Ermənistan bircə nəqliyyat layihələrinin həyata keçirilməsinə start verəcəklər. Daha sonraki dövrdə isə iqtisadi layihələrin reallaşmasını da görə bilərik. Bu isə yekunda biznes tərəfdaşlığının qurulması ilə nəticələnə bilər. Bütün bunlar həqiqətən də regiona kənar qüvvələri müdaxiləsinin qarşısını alacaq. Bununla da okeanın o tayından bizə ağıl öyrətmək istəyənlərin niyyəti heç vaxt baş tutmayacaq. Hərəkət! Diqqət bayrağı! Dövlət bayrağı qaldırılsın! Möhtərəm prezident, cənab ali başkomanda, məruzə edirəm ki, əmrinizə uyğun olaraq Qazax rayonunun Qoğanis Ayrım, Aşağı Əşkipara, Peynimli, Qızıl Hazırlı kəndlərinin ərazisində tarixi torpaqlarımızda müqəddəs sənədlərimiz mövzəyə götürülmüşdür. Hal-hazırda burada fəxarət rəmzimiz olan üç rəngli şanlı bayrağımız